بسم الله الرحمن الرحيم. اللهم إني أسألك فيه ما يرضيك وأعوذ بك مما يؤذيك وأسألك التوفيق فيه لأن أطيعك ولا أعصيك يا تواضع السائلين. Ey Allah'ım, bu ayda senden seni razı salan her şeyi isteyirəm. Və səni incidən hər şeydən sənə pənah aparıram. Bu ayda səndən sənə itaət etmək və sənə üsyan etməmək müvəffəqiyyətini istəyirəm. Ey, diləyənlərə bəxş edən.